Верлишин спонсорлары. Русский вкус. Аф Яшайш комплексы. Dubai əhvalatından sonra hələ də özlərinə gələ bilməyən qəhrəmanlar yenə də yenilik axtarışında. Google xəritəsini ələy-vələy edən, dincəlməyə ucuz yer axtaran dostlar bu dəfə də bir çıxış yolu tapdılar. Bakı mənə dar gəlib deyərək 2014-ün ilk günlərində bayram abhavası ilə üst tutdular Gürcüstana. Hansı pulla və hansı yolla buna özünüz baxın. Yalnız bir gün, yanvarın 4-ü, subaylığın son gecesi şadlık sarayında esrarengiz bir şov olacak. Konaklarımız, elit star Shakira, toylar kralı Ricky Martin, el kızı Beyoncé, sakkız Eminem, faytoncu Enrique Iglesias, Pşi Rihanna, Justin Kızıl Ses, ejdaha Dima Bilan, Snoop Dogg Karaçfırlı ve saatler 12'ni tamam gösterende sizlerle sehere kadar Terrane Gumral ve Musa Musayev olacak. Gecede sizi sürpriz konak da gözlüyor. Şahta Baba, Kargız, Şen Klonlar, Zera Ateşi ve Kran size hediye olacak. Ha, ne kardeşim? Ha, süper, ha? Kırgın, eyvah, süper. Mua, mua, mua. Ha, çok kaşır, ne var mısın? İnandım sana Azamet. Bak bu reklamı çekmek için. Şu kime çektirmişsin bunu? Kino Plyonka'ya çekmiş. Ye bu. Kino Plyonka. Bunu inandırım sana. Bu akrıncı reklam var ya Van Damme. Ayağını aralayır bu iki tane kamazlar. Oturmuyor. Onu çeken rejissoru taptım. Ne dağıştın? Azat Polat Elamdar'ın kinosunu çeken. Ne bileyim bu Türkiye'deki tanınmış bu rejissoru azatlar. Kıvan Sakul Tokuzat çekti. Kaçın da. Kaçın. Meşhur şey, operatör. Aldız adı böyle şeydi ha. Yırdıkçı senin reklamını çeker. En azı da ne bileyim harcısı bir 40 yoksa 50 bin euro. 43 bin 200'e yakın. Ay so. Türkiye kağıt hamısı var. Yokmuş ha. Ezemet. Bu konsert öyle bir konsert olacak ki bu 40'ın olacak. Bütün Azerbaycan senden danışacak ki bu Ezemet kimdi? Bu boyda bu şey işi gören, bu boyda işin içinin altına giren kimdi göre? Tak. O hesap taraflarını yavaş yavaş halleleyek. Biz yavaş yavaş öz işlerimizde konaklar gelir, onların yerbe yer olması var, onların ateli var, yemeği, içmeği, pampersi, sigareti, sevmiş kası, bunlar nasıl nezara aldı Ezemet? Her şeyi getirip maddiyata çıkartmıyor. Ne yani Ezemet ne vakit kaçıp buradan? Hem bir şey, siz bunları kudurdursunuz da. Niye? Kudurdursunuz. Bunların pulu yok da, o bodi Beyoncé, Lady Gaga'nın, Maga'nın pulu yok da. Gelsin oksun, sahneden düşen de Ezemet getirip sahip, ne de o ne de öl, pulunu verecek de. Ezemet, onlar televizyordan göründüğü kimi de öyle, alcından ölürler, onlar hamısı. Bayanları bir, Beyoncé yengilip maki, taksiyle geldim, sırt kabağıma karşı da taksinin pulunu veriyor. Beyoncé taksiyle geliyor. Ben günah sizden de, Beyoncé niye kudurduk? Taksiyle gönderirsiniz ki. Beyoncé otursun 52'ye gelsin düşsün. Avtobustan niye gelmir? Beyoncé taksiyle gelir. Avtobustan Lady Gaga gelir da. Lady Gaga dedim ki otur 52'ye. Gel astronofkada karşılayacağım. Ha. Bu kıza da diyen de kız da dedi ki Lady Gaga ile biz kırgındayız. O oturan avtobusa ben oturacağım. Bunlarda da böyle şeyler olmuyor. Gidgit söhbetler bunlarda da var da. Ona göre de Ezemet. Sen öyle şeylere narahat olmuyor. Onların yer be yer olunması. Onların mesela şoşundu söz verir ki. Kardeşak şehri gezdireceği eleyeceği. Biraz içeri şehri adı göstereceği. Evet sağ ol. O kulleler yoktu mu? Alışıp yanan kulleler. Yanlış şekilde çektirecekler. Evet sağ ol. Evet sağ ol. Çöşü sen bana kulağısın. Bir tane söz deyin de. Şimdi biz kırakta ölüyor. Deyirəm, bu orada reklamda getdi, indi mən tutdum, mən elə şeylərdə minim atildim. O surpuruz müğənni var idi orada. Surpuruz. Ya, görürsən, baxlı bir gün buna da. Şəvin, sən can, O nəkər surpuruz oldu ki, mən o surpuruzu sənə deyirəm. Qardaşıq da, məndən söz çıxandı öyle, mənə deyir ki, o surpuruz müğənni kimdir? Yaxşı, deyirəm, heç deyirəm olmaz. Heçdir sən, o surpuruz müğənni Michael Jackson'dır. Elə bilirsən, ölür. Ölüf dana, ölüf. Qəbristanlıqda işləyəndən dostlaşmışam. Dedim 25 min dollar verəcəm. Onu gecə qəbrini qazırıq. Oradan çıxardırıq, paltarını geyindiririk, yarım satdıq, gətiririk səhriyə. Səhnədə yalanın qatıldadırıq, diskoteka mahnını veririk, oxuyur, sonra pat bastıracaq. Bir də o Təranə Qumranla Musa Musayev nəyə lazımdır orada? Boy, boy. Əzəmət, sən... Bir dayan da yiyəcək, nə olur, yiyəcək. O boyda şey edirsən, Novgorod edirsən, Parti, Marti, Aya, Happy New Year, New Year. New Jelly həmin o Novgorod'un dersən de şeyi Şaxta Baba ilə qarqız olmasın. Aqla gəlmiyor bu. Elə bir şey oxutmağa gətirmiyor. Bu, əclaf hələ deyəsən onlardan pul da alır. Yaxşı. Şaşı, sən. Yəni, onu edirədim ki, indi tanınmış müğənnilərlə zorla çıxacaqlar. Həm də işdirsən, nə zaman? Bu Rihanna var ha.
elə qaraçı qızdı ki. Yaxşı. Elimizi xarab eləyib. Zəng vızıq, zəng vızıq. Deyə adam çək qulağım bura. Yen odur. Budur. O nə nömrə? Nə işlədir o? Bu deyir mənim behimi verməsəz mən gəlməyəcəm. Homs elə deyir, homs elə deyir. Bizə puldan paradan verir ki. Yaxşı. Bunları şey edir. Yaxşı. Problem yoxdur. Problem yoxdur. Ay sağ ol. Hesablardan yavaş-yavaş ver. Yaxşı, yaxşı. Görək bu da nə var? İstəyirəm sakit ol bir dəqiqə. Yes. Yes. Jennifer. Yes Jennifer. Yes nədən? Jennifer nədən? Bu slip şoşo house. Ay, ay, azamat house. Azamat house. Yeah, and qorğan döşək. Yes. Marka da götür. Beyond slip with me. Ay, with me. Yəni oteldə. Ha, okay. Okay. Bye bye. See you. Yeyin, için. Mən aşağıdayam, nə qulluğunuzu mən sizə arxayınamda davranacağım. S novim godom, nu pogodi. Öpürəm. Davay, davay. Sağ ol. Sağ ol. Sizin dolu olsun, sizin həmişə dolu olsun, həmişə. Yeyin için pulum vermişəm də, bunun əzəmət. Sağ ol, sağ ol, sağ ol. Başına daş düşsün, hələ nə? Bir açdın, ay, şəşə, say bir hamısı yerindədir. Hamısı yerindədir. Bunların hamısı mənə gəl ki, çatacaq da bizim istirahətimizə, dincəlməyimizə. Sən prosta belə bir şey elə. İndi itdi, qurtdu, nə bilmi, gicdilər, dəlidilər, qohumdular da, nə qayrmaq olar. Bu şirinlə fəlakətə də yıx. Deyən ki, hazırlaşın, gəlir sizi götürməyə. Yaxşı? Hə, yıx denən ki, başı xarab eləyəcək. Hədi götür, denə, yolda zətdə biraz nastroyiyamız adımızı açırıq. Ey lan, məyəllat, deyə, deyə, başımızı xarab eləyəcək. Götür, götür. Nə deyim, götürsün. Davay, di davay, di davay. Şu, şu. Danışdın mı? Hə, fəlakət də götürüb gəlir ora. Ay, sağ ol. İndi işlər bununla bitmir. Niyə? Sən deyirsən, indi bu 4 nəfərə bu boyda pul bəs eləyəcək Kürdistanda. Yox, ona görə də Şəmi gecə bütün gün oturmuşam, mən şeylər fikirləşmişəm, ideyalar fikirləşmişəm, kreativ şeylər fikirləşmişəm ki, nətər eləyək, nə qayraq ki, biraz da pul gəlsin ki, gedək istirahətimizi normal eləyək də, gör qaqan nə qayracaq. Bəy, yenə sən nə hoqqalardan çıxırsan belə? bunu aç da, sonra əsəl yandın, hə, bu. Şəmi. Alo, hə qardaş, nə tərsən? Nə var, nə yox, Abbas? Hə, sağ ol, sən, mən əla, gözəl, nə tər olacam, belə, super. Yenidə o köhnə maşından sən, o Lexusdan. Maşın? Alo. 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 Nə oldu? Nə bilim, hə, set kəsildi, adı boy getdi, nə qayırdı, nə nədi, eşdirsən mi, hə? Gəl, belə eləyək, gəl, gələk, indi o telefon söhbətidir, görüm onunla da nə qoparda bilirik. Ofsinə. Bax. Getdi, çox süsür. Lərin insanları gəl gedək gəzək bütün ünvanları yad eləyək yol üstürək yolları seyrə çıxaq gəzək mikrayonları işıq sasır evləri balkonları çox gözəldir parkları fontanları heyran edir əcnəbi mehmanları gəliyorum ay salam eləyəkim Əməli başda özünə bir iş qurmuşsan, bir biznes qurmuşsan, sağlığına qismət. Hə, beyəqlər danışırdıq, nəsə əlaqə kəsildi, deyəsən konturunuz qutardı. Yox, bizim konturumuz ömür boyu var ya burada. Ya ola bilər sən metroda olmuşsan, ya nəsə ses tutmuyor. Bəyə baxışda. Hə? Hə. Allah bağışlasın. Hesaba pul keçirin. Hə, bayaq telefonda tam danışa bilmədim. Yanımda qıraq adamlar var idi də. Gürcüstana gedirik. İzadında bir qardaşımız üçün, dostumuz üçün bir maşın da gətirək də oradan da. Oradan özün bilirsən ki, ucuz başa gəlir. 3000, 5000, 6000 ucuz başa gəlir. O maşında, mən dediyim həmin o maşında, ekskluzivli bir maşındır. Yəni maşındır ki, ekskluziv. Elə belə maşın deyil. O maşın danış, şöşür, danış. Mən dosta qismət olan bir maşındır. O maşının şüşələri sensorlandı qardaş. Bax, əlvi belə vursan şüşəyə qalxdı. Bir dənə atvörkanı soxsan ora, gəlsən havasıdır. Atvörkanı çıxardan kimi şaraq şüşə düşür. Belə maşın heç yerdə. Maşın, bu maşın çox bərəkətli maşındır ha. Olduqca çox bərəkətli maşındır. Deməli, o vaxtı bu 160 ilə girib şeyə, dənizə. Kürçayına da orada. Deməli maşın şeyində çıxardanda içində nələr çıxsa yaxşıdır. 7 kilo ağ balıq, 8 kilo qızıl balıq, asetrin, beluga, sazan. 12 kilo ikra çıxıb maşının içində. Yox, vurğu zadı yoxdur maşın. Vay, nə vurğu? Maşının bir dənə balaca cızığı var. O da ki bu maşının şoföründə olmuş günah. Rəhmətlik bu Kamaz şoföründə olub gəlib gələndə o da rəhmət olsun. Yox,
Hə, gün-gün var, hələ belə balaca cızığı var. Bəs salam. Özü bu maşın deməli istənilən vaxtdır. Limuzin ola bilər, istənilən vaxtdır. Belə adi gündəlik istifadə etdiyim, yəni toya, tədbirə, məsəl üçün ora, bura limuzin kimi gəlirsən. Ortadan şuruqlarını açdın, maşının şuruqlarını açırsan, aralanır. Bir gün bu tərəfini sürür, o birisi gün o birisi tərəfini sürür. Bəs təxminən neçə nəfər belə tutur yəni? Aa, bir içəndə nə qədər adam tutur? Qavağa bir nəfər otursursan, 3 nəfər də dala. 3 nəfər belə sıx dala oturmadı mı? 8 nəfər də ayaq üstə bax belə ortada tutur. Yaxşı, mən 8 nəfər adam. İndi 8 7 7 8 nəfər harası? Özdə dərisi bütün təmiz Tehran dərisi. Hə, ondan danışma, ondan da. Qulaq as görüm, təmiz yerində. Hardan bilək bu orijinaldır? Hə, üstündə bu şey tüfəngin deşikləri olacaq da, güllərin deşikləri olacaq. Hə, sən vaqzala da çıxmırsan toyuqmağa. Ay kişi, getdin vaqzalın yanından keçəndə bir dənə qapını açırsan, rayona gedən risk 5-6 nəfər dolaşacaq maşınla. Başın oxuya, oxuya, diskindən, miskindən qoyursan, hamısı ləzzətlə gedirlər. Hə, öz mahnılarını zümzüm eləyə-eləyə get. Doğrudan nəsə yaxşı fikirdir. Bayaqdan danışdıqlarınız nəsə beynimə batmadı. Amma bu axırıncı fikir nəsə yaxşı fikir. Hədunu, bu şu bir misaləm elədi ki, deyəcəklər, ay Abbasın maşınına bax hələ. Bəh, oho. Oran maşını. Aha. Deməli, nəsə danışmışdır? Ayma, 120. 120, çıxar. Qulaq as, sən maşını bəs nə vaxt gətirsiniz? Yəni maşın sabah axşam saat 7-də maşın bax burada qarajda. Bax, eşidirsən? Bir bu puldan qalan cüzdəsi olacaq. İndidən verdim. Şöşü, eşidirsənmi? Sabahları danışarsan 006 dənə hədiyyə edərsən bizim adımızdan. Hər şey yaxşı olacaq. Gürcüstan nömrəni yazmışam, orada var. Yaxşı? Davam yapma. Sağ ol, görüşərik. Dəfə demişəm ki, yola çıxanda, uzun yola çıxanda yemək yeməsə həsər, acıqım. Dev təmizlik daha, dev təmizlik. Ürəyə bulanırsa dev təmizlikdir. Hə, belə təmizlik olar, hə, bütün yolu başlanır. Maşı xəstələnir. Ay, alama dəyişətdir, dəyişətdir. Yol boyu bizim başımıza oyun gətirdi də bu. Ay, köşü! Bir dənə mənə zəng gəlir. Ay, sən işində ol, sən aradın. Bir dənə mənə evdəkilər. Hə, danış, danış. Alo. Ay, köşü, bir dənə tez ol. Hə? Yaxşıyam, yaxşıyam, yaran qalmayın. Mən onu alacaq. Dəhşətdir də bu uşaqda. Bax, uşaqlıqdan bura kimi, babu böyüyənə kimi bütün yol boyu bizim başımıza oyun gətirir. Deyirəm, səhər vaxtı yol çıxanda yemək yemək öşü, bu insan yenidə yemək yiyir. Qarını doldurur, axırda da bax. Nə deyirsən? Hə? O sağlamlıqdır, sağlamlıqdır, onun ürəyi zadı bulanır, sağlamlıqdır. Yaxşı. Onluq heç nə yoxdur, bu xəstə maşındır, xəstə maşındır. Hə, yaxşı görək. Gələndə hiss elədim ki, bu xəstə maşındır, xəstə maşındır. Ay köşü! Hə, ürəkdən qaytar, ürəkdən, ürəkdən. Damat baxır, hamısı biabır elədin bizi, bütün yol var. Gəh, qarın ağrıyır, gəh, ürəyi bulanır. Hə, nə qədər o, köşü, bəs sizə, qutar da bu. Hə, benzini yiyib burda. Benzini yiyib burda, vaxtımız yoxdur, dala biraz tez olun, gözləyirlər bizi, zahmat gözləyir. Oturun, gedək. Otur, hə, sən də. Otur. Evdən idi, mamad, nicaran qalın. Hərdaqda yedir. Bir belə yol gəldi. Bir dəfərdə bir dənə baş ağrı dərmanı götürmək ki, bəlkə şoşunun baş ağrıyır. Məndə var isə bir dənə attım özəm. Hadi bacan. Yeni ili qeydiləm, yeni ili. Gedir, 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 məni yolda sürü gedir. Ay, tupoy, səndən bir yerdə gedirik, hamı ilə bir yerdə gedirik. Ama mənim işim var, mənim uşaqlar, eşitəm mən. Mənim uşaqlar Gürcüstana yeni ilə çağırır. Mən ilə yolda sürü, mən özüm gedəyəm.
Ölmədim bu gün də gördüm. Ha, fəlakətə qapı açıram, ay kişimə. Qapını bağla, qara ki, qapını bağla. O, qapını açıb sonra qapını bağla. Çay ne oldu? Çay deyirdim bak, çay ne olur? Hadi lan görelim. Bu maydan beni getirmişsin bırak ki çay vereceğim sana. Çay ne oldu be çay hanım? Ay yapsa. Çay ne oldu? Çay yok burada çay hanım. Ay kaka. Ha çay ne oldu? Ha yapıştın lan oğlum. Çay getirsin bana ben geldim. Sağ ol, çok sağ ol. Ne varındı? İçmeye yazıldı ne varındı? Çay. Çay. Ne oldu? Çay ne oldu? Ha diyandın ha. Evet. Sen böyle de geçen bir çay ver. Mürəbbəsi, həm konfeti zadı, limonu zadı, yaxşı? Amma tez olsun da, sən olur çay olsun. Mən çay zadı içmirəm, 3 dənə stəkan gətir, qazlı suyum var. Var. Bir dənə qazlı su, tez elə. Tez elə. Ha çay nə oldu dedim, çay dedim. Dedim də, tez. Bir dənə çay versin, səhərdən oturmuşam burada. 3 dənə çayı gətirib qoyduk. Bax, gedirik Gürcüstana. Qranistan keçəndən sonra hamı özünü adam balası kimi aparsın, yaxşı? Gürcüstana gedirik. Ha bu çay gətirsin, çay. Ha, bunu da tutması tutanda birden tutur. Ha, çay sen var, çay sen var. Ha, süz burada var ha, çay var burada. Burada var. Siz gör, hey, süz. Abi kaynayıp da, kaynayıp da. Hadi yakıştı lan oğlum. Bu kaynanmamışlar hal ol la. Kimsen ben bunu kaynanmamışlar. Bakın, dur, çay. Ne olur bakın size, ne olur. Hala, süz bura. Yanında ayaklar. Yemek et varındı. Var, var. Hə, çeylə, ora toyuqdu nə? Çolpa, qəşəng kənd çolpası olsun da. Hə, ondan sonra nə yersə? Çay da çay versin. Hə, çay barı da gətirdi. Hə, çay bu çaydır, çay belə olur. Ay çöşü! Nəri, bir dən partlayıram. Şəşü! Hara getdi bu? Sən bir dənə kənd çolpası orada önce kes, hazır elə. Hə, xalodunlar zatları gətirin, mən önce sən deyəcəm birazdan. Ayağım, ayağım, ayağım. Hə, nə olur, ha kişi? Keçdi. Ara yet, çay içməyək getmiş. Ara yet, çay içməyək getmiş. Ay kişi, ay yapsan. Ay, bu qazı sudan var ya. Var, tez olur, getir bizi dendi. He, rahatlaşdım he. Geçdirsən mi, şöşür? Hay. Ula, çolpa demişəm, geçen kent çolpası demişəm. Ondan sonra, he, bu kartuşka martuşka zatı tabaka eləsin, yiyək, tox qarına keçəkdi ora. Ora bilmək olmaz, belki orada bahatçılıqdır. He, dana, kalbasa da. Gəyirəm mən indi. Çay içdən, o nədir, çay içdən, ha? Qarınız adını ağrıyadır, çay içdən. Bu nə deyir, o gedir, o gedir, o gedir, o gedir, o gedir, ha o çay ne oldu denen çay ne oldu çay versin dene çay versin. Ben ağzımda içtiğin çay döy ya. Kepen et bak. Kim ben bir hastadan mı? Bak öyle lan bu tulkanı başına çıkıyor. Oy Şemi. Hala gittin ha ne oldu? Hey sat vurdu ya. Hala dur canım say ne oldu dur canım say ne oldu. Hala çay içirsen hala çay içirsen. O kartı tulkanı da fazla ha. Hey sat işim var ya orada. Buyur. Geçtirsiniz mi ha uşaklar? Ha ha. Durruk yavaş yavaş terpeniriş, gediriş. Ay ay yapsan da yemeğe kalsın da gece oldu. Yarım saatte biz burada tok gözdür. Lazım dönüşü. Biz yol adamıyız. 2 saat çolpa çok. Durun terpenim yolsun oldu. Ya siz gelin ben buradayım. Ben çay çay. Dur gel dur gel. Çay diyeyim sen de çay zarkadılar. Dur. Fəlakət sənə. Min dəfə başa salmışam ki, sən burada təmizlik işinə baxırsan, burnunu başqa şeylərə soxma. Bamadiyemizsan, bamadiyemizsan, bamadiyemizsan. Sən bir aydır buradasan, hələ bilmirsən sən nə işinə baxırsan. Bamadiyin, ama mənim xəbərim yoxdur axı. Sən səhər tezdən evdən çıxırsan, axşam saat 7-də gəlirsən, sən burada neynirsən o boyda bax. Burada olanda, mən burada olanda. Burada olub neynirsən axı. Heç də, mənə işlə demişsən, mən də qalmışam belə, xəbər yoxdur. Sən bax, yadında saxla fəlakət, bax. Məktəb vaxtı oxumusan da sən məktəbi. Yo, yo, oxumamışam, oxumamışam, məktəb oxumamışam. Məktəb hansı o partanın dalında oturursan. Hə, də, hə, məktəb vaxtı. Hə, oturursam, hə, hə. Ayca, məktəb vaxtı, bax necə sinifin şefi olurdu ya. Hə, mən olmamışam, mən olmamışam. Sən demirəm, bax sən də burada təmizliyin şefisən, başa düşdün? Hə, burada təmizliyin şefiyəm. Hə, təmizlik işdə sən baxırsan. Bax, mənə deyin, mənə deyirsiniz, mən olmamışam. Nətə deyirsən, bir aydır gəlib gedirsən, bilmirsən ki, sən nə işə baxırsan. Yo, yo, mən olmamışam. Özdə buna da qulağıma geyinmişsən, bunu başa taxırlar, tup ol. Yox, bunu qışda taxırlar ki, qulağa soyuq olmasın, sənin xəbərin yoxdur. Hə, tək onu başına, bizi əsəbləşdirmə burada. Sən vəbşə, bu kalbasanın dadına baxmışsan, rus kifkusun dadına baxmışsan, heç olmaz. Nəyin dadına, nəyin dadına? Rus kifkus. Yox, mən rus dilində bilmirəm, mən rus dilində bilmirəm. Onu yemək üçün rus dilini bilmək lazım deyil. Bu nədir poşaq? Yox, rus et dadı, dana rus et dadı. Kalbasa, rus kifkus. Mən rus et olmamışam, mən xalq. Hədi, yaxşı, götür, Ver ona süpürcəni. Get, get təmizlə. Get, get ona lan təmizlə. Sənə dedim bu tüpoyu götürməyək lan bu işə də. Şöşü, sən özün şəxsən ona nəzarət etsin. Sən bilirsən ki o tüpoydu, o xəstədir. Ona görə də nəzarət özdə bu nədə yapışdırmışsan yaxına. Bunu kalabasan üstünə yapışdırmaq. Sponsor Ruski Vkus.
İndi başa düşürük, 40 hektar yerdir, tək başına çatdıra bilmirsən, eləyə bilmirsən, amma nəzarət eləmək lazımdır. Başa düşdün? Bax, Şöşü deyir ki, orada keçən dəfə binadan 7-ci mərtəbədən kimsə zubatiska tullayıb yerə. Sən get qapını döy, onlara başa sal ki, deyirəm bura sivil mədəni bir kompleksdir. Burada deyirəm heç içki içən yoxdur, siqaret çəkən yoxdur. Burada yəni belə şeylərə icazə verilmir. Başa düşdün? 6-cı mərtəbə var ha bura. Hə. Bu sən nədir da? Baş beyni aparıb edə qonşu. Bax, get bir-bir qapıları döy, hamısını başa sal ki, bax orada öbürsə o şey var, kotec var, villa. Orda deyən ki, işıq pulu lazımdır, qaz puludur, su puludur, vaxtını deyən gətirsin, ödəsinlər. Başa düşdün? Ay mən nə bilim, filan kəsin qohumuyam, ay nə bilim, filan kəsin dostuyam, söhbətləri yoxdur. Başa düşdün? Davay, get, işində ol. Vız baxımdan zəng et. Şöşü, eşdirsənmə, sən də bax yaxınlaşırsan o birisi tərəfə, o ağaclıqlar var ha, onlar düz 2 gündür sulanmır, ay sağ ol, yaxınlaşıb onu suluyursan, başa düşdün, burada daim müdürzat söhbəti yoxdur, burada hamı bir, hə, hamı birdir, orada yaxınlaşıb ağacları suluyursan. Sponsor, Anf Parkı Yaşayış Kompleksi. Gəl ha! Çay qalsın, lazım olmaz, çay qalsın. Feeling my way through the darkness, guided by a beating heart. I can't tell where the journey will end, but I know where to start. They tell me I'm too young to understand. Shushu the shushu, shabu the shabu. Well, life will pass me by if I don't open up my eyes. So that's fine by me. Narahat olma, bu kapı bir açılır koşuma gel. Bağla kapını, bağla kapını. So wake me up when it's all over. When I'm wiser and I'm older. All this time I was finding myself and I didn't know I was lost. Ne bir dəqiqə deyən, ne oğru qardaşlar. Hə biz qohumuq, hey qohumuq, hə belə adam oğruyarlar, hə. Oğurursun, mən oğruyum. Qömür başıma keçeyim, sonra görüb elib tanıyaram sizi. Hə, hələt belə, apar, mən apar. Fələcə də apardılar, fələcə də apardılar. Mən aparım, onu aparmayın, hə. Ay, fələcə, ay, fələcə. Lale, lale, divli dala, lale. Vay. Ala ala. Paraket məni sevirsən bura. Bax xara bulub ha bu. Paraketin sözləri təkrarlayır. Əsə gitsən nəsən? Bir dəqiqə. Mən ora nəfəs alıram. Alo. Ey. Şəmmi. Mənəm. Paraket oğurlayan. Paraketiniz bizdədir. Yarım saatten sonra Tiflis'te kilise var. Aha. 500 bin pulla manat, manat. Başımız haraptı sizin. Ne deyip 500 bin ne de? 500 bin pulla olursuz kilisenin kabağında zibil bedresi var. Pulu koyursuz zibil bedresinin içinde balık konservası var. Teze balık konservası ha.
özünü gicliyə qoyun. Balıq konservasını açırsınız, pulu qoyursunuz içinə, özünüzə rədd olub gedirsiniz. Başa düşdün, hə? Şəmmi. Adam axıya şəmmi. Hə. Polisə, molisə xəbər eləsəz, məhkəmədə özüm lişli duracam, yüzdüzə ki siz iş verəsiniz. Yaxşı? Mən izvesində yığıram, mənim nömrəm düşməyə problemdir. Yarım saatdan sonra pulu götürəcəm oradan. Götürməsəm, bu giş var ya burada. Fəllakətdin ədə. Mədi, sən, mədi, sən. Mədi, mədi, mədi. Mədi, mədi, mədi. Yarım saatdan sonra o meydan götürərsiniz. Nə deyir, kimdir o 500 min? Fəlakətə görə 500 min pul istəyirlər ha bizdən. Nə də, şəkəşdir ya. Fəlakətə görə 500 min pul istəyirlər bizdən. 500 min, verək də, verək. Hardan verək, hardan verək? Ay, Şəmin. Bu fəlakətin heç 30 manatlıq qiyməti yoxdur. Nə qayraq, bir qohumdur, yaxındır, ailəvi dostumuzdur. Nə qayraq indi, bu 500 min pul istəyirlər. Pul yoxsa, hansısa bir orqanı satıb pul alıb verir. Böyünə bir satır, amma. Biz bu gəlsin. Gedək, gedək, gedək. Gedək yaxlanaq. Gəl. Aşağı düşmə ha, qiymətini bil oğul qardaş. Ha, bu sürü sifətimi eləsən əladır. Xoşuma gəlir. Eşsən oğul qardaş. 500 mindən aşağı düşüb özü hörmətdən salma ha. Özü hörmətdən salma. 500 mindən aşağı düşmə. Sən doğrusan, evə çörək aparsan. Sən eşsən bu arxadakı oğul qardaş var ha. Məniflə bağlamısan, bayaq mənə bıçaq ver ki, kəsib qaçarsan. Ged oradan zəncirlə bağla, məni zəncirlə bağla. Belə qaçaram. Eşsən məni. Kefimizi açırsan, sən əl oğul. Kefimizi açıram. Baba deyir, baba. İndi məni oğurramısınız da, hə, oğurramısınız. Sənə oğurramışıq, amma deyəsən sən hələ başı oyun açmayıb. Çünki onlarda oğurub başınız adını kəsirlər, əla qoyub başınız adını kəsirlər. Arzum olun, arzum olun. Başın nədir? Deyəcəyik dırnaqdan, barmaq, əl. Ayaq. Onu axırda əlimdə söndürərsən. Onu axırda sən meydimin üstündə söndürərsən. Meydimin üstündə. Eşdən meydimə də pul al, meydimə də pul al. Bax, eşdən bilən 500 mindən aşağı düşmüsən, hörmətdən düşərsən ha. Bax, dəymir, dəymir, hörmətdən düşərsən. 500 mindən aşağı düşmə, yaxşı. Mənim xeyrim zadım yoxdur ha orada, xeyrim zadım yoxdur. Səndən deyib çörə yaparsan, çörə yaparsan. Bu gici bir şey, bu mu var, sat vur. Ha, gici bir şey, sen vay, bu, buna kimdi 500 bin veren? Verirler, verirler. Prinsipe dursam, spora dursam 500 bin veren. Mən hələ şöşü o vaxtı onu Dubaya aparanda mən dedim ki, fəlakət, adam ol. Bu zaqranistadır, xaricidir, harası bir çıxırıqsa, orada bizlə bərabər ol, bizlə bir yerdə ol, itmə, batma. Bu hər dəfə indi mənim bütün istirahətimi, bütün bayramlarımı burnumdan gətirəcək. Bu, belə şey olar, hə? Baharda da, fəlakət haradasın, hə, fəlakət. Yaxlaşma qurmada sən də, sən dedin, bak ki, onu uşaq vaxtı tüllüyək dedtoma da. Hədi, yaxşıda, yaxşıda, işçidə gəlib başımıza, gəl, gəl. Ay, fəlakət. Ուծնա ուրի գոգոխար, իծ կերի թանգակ միրդեմի, արձ խոսամբով դա արձարար, դա արձի խլարուծ դիրդեմի, զավալ դագակի պրինդեմի, գինել դագից լի գոնիա, էս ամոտ են նա գոնիա, հաչիտիս գուլի գոնիա, զավալ դագակի պրինդեմի, գինել դագից լի գոնիա, էս ամոտ են նա գոնիա, հաչիտիս գուլի գոնիա. Həmişə fikir vermişəm, bax, bütün xarici dövlətlərdə hara gedirəmsə, harada istirahat edirəmsə, özdə fərqi yoxdur. Sizlə olum, siz olum və yaxud da hansısa xanımlarla olum, mənim burnumdan mənim istirahatım gəlməlidir. Vəssalam. Bu, yəni başqa variantı yoxdur ha, başa düşdün. Ayda ildə bir dəfə bir qohum, əqrəbə, dostlar, qardaşlar, xalı oğlular, xala qızlar, nə bilim, hamı istirahat eləsin, hamı dincəlsin. Niyə görə Şəminin burnundan gətirməlisiniz hər şeyi? Hamıya aiddir, bu hamıya aiddir. Şəm müəllim. Bunun əyəqi ağırdır da, bu gədə bəddir da, anadan da bəd olur. Elədim mən, elədim mən. Başda iş gədir, elədim mən. Sağ, həmişə demişəm, gəl o gədəni götürməyək. Dedim, o gədə bəddir, anadan da ağır olur. Onun o mamasası yox idi mu çıxardan? O, avariyada öldü həmin gecə.
Sonra balinsada tox patladı. Hə, bu anadan olandan bəd anadan oldu. Hədi, indi bu vaxta kimi indi böyütmüşük, bu vaxta kimi indi onu xəstəxanalara aparmışıq, müalicəsini eləmişik. Azdan çoxdan bir xeyrimiz dəyib də buna. Dedim bu gədə bəddir, dana götürməyək. Elə demə, elə demə, bəddir. Ölürün daha da danışmazsan, elə demə. Hadi gəl. Şimşək də burada ölmədi. Hey, hamam vaxtıdır, çimmək vaxtıdır. Bax, dediniz düşürük hamama baxaq, görək fəlakət orada ya yox. 2 saatdır sizi gözləyirəm. Stres atırıq, stres. Gəl. Dəqiq budur. Hə, dana budur. Burada başqa zibil qabı var. Hə, 1000 dənə zibil qabı var. Mən nə bilim hansını deyirəm. Hətta bura qoyub, deyəkçi ora qoydu. Pul səndə. Aha. Alo. Mən Şəmidi. Fəlakətin qohumu, hə. O dediyiniz haqqı hesabı qoymuşuq. Düz kilsənin qabağında olan zibil vedrəsinin içinə. Çəkil, çəkil. Bana da, ha, bana belə əlat. Güldür, biraz da güldür, biraz da güldür. Oynan bəzələ. Oynan bəzələ. Oynan bəzələ. Oynan bəzələ. Ya tam bul, hani tam fisi o 500 dolar vasta bile. Ne der o? 500? Da. Ben masada demedi mi? Olur böyle kahtına değmesin ha, kahtına değmesin. Sen de benim kardeşimsin. Ben sana dedim ki sen böyle elemedin ha. Sen biraz beni dövün, eliyin, sifatımız adımı kanadın, gönderin şekillerim ki. Bunlar da koksunlar da ha. Yoksa böyle durmuşsan deyirsen 500 bin sağ pul veren de. Bir vurun, bir dövün beni de ha. Olur kardeş, böyle olmadı. Aslında, ay tupo. Aslında senin hiç kıymetin 500 yok, hiç 50 dolar. Bir məlumat var ki, siz Bakıdan küllü miqdarda pulla gəlmişsiniz. Küllü miqdarda bilmirəm, çoxlu pulları var. Bəli, çoxlu pulunuz var. Biraz bu üzün gözün biraz qaraldı. Sən bir şey yoxsun, kulturist yoxsun, sən sifətimi dağıt, deyirsən. O axırın dudarı kimi burada öpürəm onu, əlaydı, o axırın qəşək qəyidi. Mən bunu səhərdən eləyir. Nədə? Bunu səhərdən eləyir, dələ, mən səhərdən eləyir, biz də pulumuza baxışımızı görək, nə səhərdən? Heçdən, deyirəm ki, indi mənim şəklimi çəkirsə, göndərsən bizim o qohumlara ki, pulu versin. Ne panimayo? Hə, mən də onu deyirəm. Bu əlaydı, bu axırın dudarı əlaydı, əsifətim dağılır. Şəhv, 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 Qaburqaları zadı yerindədir, hamısı? Hə, hamısı yerindədir. Biraz yerlərini dəyişib, eşitən. O qaburqa zadı söhbəti var ha. Bu biraz yerlərini dəyişib, eləyiblər. Bayaq gördüm yerini. Gəl yerim, bana kişidir. Şəkilini sən şək. Gəl bir yerdə səhətdirək. Deyəm, hə, deyəm görürüm, deyəm, tanımayacaqlar mənə, deyəm. Deyəm. Çək. Bir dənə dostlarımla da bir yerdə çək. Yıxşın bir yerdə, bir yerdə çək. Çək. Hə, qəşək. Hə, qəşək. Sağ ol. Bu yazığı nə yine qoymuşsunuz? Yoruldum, kişi. Nə qədər gəzmək olmaz. Nədir o? Fəlakətli şəkilləri göndərə bilər. Kim göndərir? Vay, nə günə salıblar bunu? Vay, uşağı nə günə qoyublar, hə?
Bu da bir şey olsa ya. Doğrayacağım ki bizi de. Bir hara sağlam bir şey. 500 bin lap oldu ki bana diyen biri. Benim kutana kadar ne ola? Ben neyim var koyuram. Akıncı pulma kimi, kapime kimi koyuram. Tupoy gede, mangol gede. Bu kapihlerden hiçbir şey çıkmayacak. Başa çıksan. Gedin de o boyda pul kazan, o boyda söhbətlər həll elə, nə bilim hə, o boyda əziyyətlə o dollarları kazan, 100 minləri kazan, sonra apar ver hansı tupoy fəlakətə görə ki, hə nədir nədir bunu uğurlayıblar. Ay şuşu, o vaxtı yadındadır, onun heç atası doğulanda, heç o həkimlərə zədə heç şirinlik də verməmişdir. Mən gedim o kazandığımı zədə verim fəlakət hamısın. Onun bunun sözünü götürə götürə, onun bunun qabağından itin sözünü deyə deyə, əziyyətlə pul kazan, apar onu da ver. Nə var, nə var bu güc bəsar xalamız oğlu fəlakəti qutar. Mən ədi yaxşı dənə səni yığışdırım. Mənə gözlərinə bax bunu. Yığışdır, baxa bilmirəm məlli şeylərə. Yığışdır. Şöşü, deyəcəm, qaytarırsınız qaytarın, qaytarmırsınız da öldürün. Nə bilim, toka verin, gəbərdin, atın nə bilim şeyə, kürə. O vaxtı yadında da bu kənddə, bu sırtıq şeydir. Buna eşek də vurdu, şıllaq attı, ölmədi. Sonra biraz keçdi, biraz keçdi, o şey, stolban başına tok vurdu. Onda da ölmədi. Sonra, bu quduz it var idi məhləmizdə. Daha o dişlədi, ölmədi. Hələ bu cəhənnəmə, bu cəhənnəm. Bir tuvaletimiz yox idi mi kənddə? Yazıq ayağı sürüşüb girmişdi, batmışdı, bura kimi o zadın içində idi. Heç onda da ölmədi, sırtıq şeydə hər öldü. Onun parmağını verin, benim parmağımı koparlardım. İki parmağımı razıyam, ona ama hiç olmaz. Yaxşı da, yaxşı. Hadi sakitleş de, yaxşı özüne gel. Bana sakitleş. Yaxşı da, yaxşı. Hadi yaxşı da, kendine gel. Bu sen şapalar koydum. Yaxşı, yaxşı. Yaxşı, yaxşı. Zaman hat. Dur. Vardır her bir yerde hürmeti, tatlı şemiş aşırda lakati. Yıxsın qohumlar, qardaşlar, cavanlar, qocalar, taytuşları. Bam-bam-bam-bam, yenə mindir olay. Hər mövsümdə yanar da yaşar da yar da şəhərdə. ATV edəcəkdir bunu sizə görə. Baxsın hər kəs gülə-gülə. Baş Pictures təqdim edir. Bəli, söhbət bizlərdən gedir. Bozbaş Pictures təqdim edir. Bəli, söhbət bizlərdən gedir. Bozbaş Pictures təqdim edir. Elad, mahnı maniyyəçiyə verərsən. Satılmır o. Elad, qalq. Əbrəzə, yuxarıya, qalq.